aləmi Qorxulu bir nağıldı Burada yaxşı olan az Çoxu bədxax paxıldı Show biznes aləmi Qorxulu bir nağıldı Burada yaxşı olan az Çoxu bədxax paxıldı Üzdə can can deyənlər Arxada ağzın ələr Maskaları çıxınca Nə gündədir sifətlər Üzdə can can deyənlər Arxada ağzın ələr Maskaları çıxınca Nə gündədir sifətlər Şok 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 dayan Var dayan ya yox dayan Şok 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 dayan Səbəb yox baxıb toxtayan Şok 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 dayan Nə qədər pak olsam bari Burada taparsam min infeksiya Show leksiya Birinci paragraf Xəyalla iş qurma qur işini parayla Yox əgər istedad qəti yoxdursa Aldatma milləti vinan aynayla Rəb gəlir, rəb gəlir, rəb gəlir Make up Tər gəlir, tər gəlir, tər gəlir Full top Həb gəlir, həb gəlir, həb gəlir Kefta Bir sualla çoxum edirəm tüta Məsələn Həm o yağlı daydaylar ki Sizə çikli pullarla lay lay dedilər 2-3 dəfə dadandan sonra Keyfiyyətimizə zay zay dedilər Nə dedilər? Sizə bay bay dedilər